necəsən? Aleykum salam, yaxşıyam, sən necəsən? Şükür, yaxşı olasan. Nə edirsən? İşlər necədir? İşlər şükür Allah, yaxşı gedir. Məmnunam halımla. Yoxsan nə vaxtdır? Səssizlikdir. İşləyirəm, bir neçə proyekt üzərində işləyirəm. Kliplər falan çəkilir. Gələn ilin elə ilk ayından gələn il çox aktiv olacaq. Partlanacaqsan gələn. İnşallah. Eşitdiyimə görə səhv eləmirəm. Sən Eurovision seçim turlarına hazırlaşırsan. Özümə hazırlaşdırıram, bəli. Məqsədin oldu da, yəni onu... Yox, məqsəd deyil. O, prosto yol üstü. Keçəndə oradan gelməyiz. Nə gözləyirsən dinləyicilər bu bil? Planlar necə gedəcək, sıralama nədir? Hələ ki, heç bir konsert çıxışını qəbul eləmirəm. Material yığmağa həsr eləmişəm. Ona görə treklər yazılıb, 4 dənə falan. Artıq ikisinə klip çəkilir. Yəni, yaxşı olacaq heç. Son baş verən hadisələrdən danışaq. Çox adam gözləyir, yəni gündəmdə bu dəqiqə o xəbərdir. Basterin həbsi. Nə düşünürsən onunla bağlı? Yəni, səncə Baster ümumiyyətlə də yəni fikir bağlı. Niyə həbs olunub? Həbs olunmalı idim? Öncəliklə ailəsinə, onun sevənlərinə səbir və güc diləyirəm. Allah kömək olsun Baster. Məncə gənclərə belə qiymət verilməməlidir. Biz gənclərə. Çünki dövlət pafs olmağa başlayır, artıq öz imicini qurur. Bizi belə qiymətləndirmələri də bu imicə ziyan vurur, həqiqətən. Çünki biz o imicin üz qabıqlarıyıq. Yəni, bu reputasiya ziyandır, yəni deyirsən. Bəli, bəli. Bu olmamalıdır, çünki bizi xaricdə çox insanlar izləyir. Qürbətdə olan elə bütün azərbaycanlılar, ondan alaba xaricilər falan. Azərbaycanlılar özləri yazır ki, yəni treklər bizi qoruq, yerlənlər, həqiqətən. Əsas gətirilir ki, yəni belə mediada da, yəni götürəcəm ölkəni necə Paşa Bank sözünə görə həbs olunub. Amma mənə elə gəl ki, orada pis bir şey deməyib də, sadəcə olaraq üst səviyyənin təbliğatını aparıb ki, yəni riçdirlər məsələ, yəni. Hələ. Əslində, o olan xeyrinə olmuş bir şey. Baxış bucağımızı dəyişir. Yanlış, yəni algılayıblar məsələni. Okey, yəni Pasterə də səbir diləyirik, başqa inşallah çıxar. İnşallah. Özünlə söhbət eləyərik. Keçək sənin həbs məsələ. Sən bu barədə geniş heç yerdə danışmamısan. Muradın verilişində belə yəni üstündən keçsin. Belə deyərim, mən bilirəm nə var, nə yox. Bir yerdə biz həbs olunmuşduq. Cəmaat bilmir. Sən niyə həbs olunmuşdun? Sən bilmirsən, mən niyə həbs olunmuşdum? Mən bilirəm. Mən trekə görə həbs olunmuşdum. Təbliğat eləyirəm. Narkotiki təbliğ elədiyi və görə yəni əsas gətirirdilər. Bəli, mən isə o haqda heç fikirləşməmişdim. Yəni, sən orada qızı narkotik kimi göstərməyə çalışmışdın. Yəni, sevginin narkomanı kimi də yəni belə bir şey göstərməyə çalışmışdın. Yəni, bizdə o satira anlayışı biraz zəifdir, məncə, yox? Əslində, yaxşıdır, prostudur ki, özləri onu düşünmək istəyirlər. Elə düşünmək istəyirlər, okey. Onun bir qədər də ondan çox düşünməyən insanlar. Arzulayıram ki, bir də elə şey yaşamayasam. İnşallah. Yəni, heç bir yəni, insana arzulamıram, ümumiyyətlə, o cür şeyi yaşamayasam. Allah, tutsuzluğların qapısını açılırsın. Amin. Kəllə-kəlliyə son baş verən battle ilə bağlı. Sualın içində bir neçə dənə yəni, mövzuya toxunacaq. Basterinə sən çıxmalıydın, çıxmadın. Yəni, bunun niyəsini bilmək istəyirik? Tibu Baster battle-ında. Səncə qalib, haqlı qalibdir, yoxsa yəni... Birinci sualı cavablandırım. Öncəliklə danışığa gələndə. Razılaşmışdıq, əl sıxılmışdı. Müqabiləni biz, onların müqabiləsini görməmişdik. Sonra onlar müqabiləni göndərdilər. Müqabiləni oxudum. Bu nədir? Allah, bu nə müqabilədir? 5 illik qeyri-şərtsiz haqları ver, 50 min təzminata. Vəkilmə dedim, mənim müqabiləm yazdı. Vəkil mənim müqabiləm yazdı. Biz də tərtib elədik, biz də göndərdik ki, gələ, bu da bizim müqabiləmiz. Sonra razılaşmadı. Ləzzət eləmədi. 5 illik qeyri-şərtsiz müqabilə. Yəni, hüquqları. Nə desələr, ona razı olmalısan. Məbləğ nə idi? Maraqlıdır. Məbləğ açıqlamaq istəyirəm. Pastor 10 min deyir də alıb. Yəni, sən o 10 min alırsa, mən düşünürəm ki, sən də eyni rəqəmi almalısan. Az almamalısan, eyni ya ola çox olmalı. Ola bilər mənim üzərində olduğum reklam çox olsun. Ola bilər ki, onun üzərində reklam çox olsun. Battle haqqında fikirlərimi almaq istəyirəm. Tibu Pastor Battle'ında qalib Tibu oldu, yəni sən nə düşünürsən? Misal üçün, izləyicilər, dinləyicilərin çoxsu dağdır ki, yəni Pastor olmalıydı. Sən nə düşünürsən o Battle haqqında? Yeri gəlmişkən, o Battle'da sənə də atılan punch var idi. Mən Battle haqqında açıq heç nə düşünmürəm. Çünki Battle'a baxmamışam. Mən onu görməliyəm ki,
sonra mən o haqda fikir bildirim. Qaldı ki, orada mənə atılan punch xəbərim var, mənə deyiblər. Təsir əks təsirə bərabər. Qayıdacaq da var. Özə çox qayıdacaq. Uclarını aşağı. Bunlar evi. Bugünkü şairlərin, yazarların qələmi səncə hansı vəziyyətdədir? Mən xəbərim yoxdur bugünkü şairlərdən, ona görə... Aa, bəzdir də, danış da. Mən səninlə nədən danışım, qardaşım, bilər. Ya da oradan da soqlar. Bu sənə sual verirəm, cavab vermir də, bırax. Bax, deyəcəm ki, Grammy trekini niyə silmirsən? Cavab verməyəcəksən. Bu yaxınlarda nəsə çıxacaq bu gün. Haçan, tarix verə bilərsən, yəni səni dinləyən insanlar gözləsinlər. Dəqiq tarix söz verə bilmərəm, amma gələn ay inşallah yeni proyekt təqdim olunacaq. Kliplə? Yeah, kliplə. Hansı tərzə daha yaxındır, hansı rüzgara yaxındır? Hamısı yeni səviyyədir. Nə sual verim sənə, qardaşım? Nədən danışmaqsın sənə? Səhəddim zomitqəyə yazdım. Yazmışam da, yazdıqlarımı verdim, bura sən danışmırsan da, bura. Pərvin nə tərzi, zəyin vurursan? Yazdıram. Bana bu söhbət, anca bu söhbət buradan geçək də, bura. Bugünkü Azərbaycan rapinin vəziyyəti nə yerdədir səncə? Yəni, sən əvvəl hamımız bilirik ki, sən yəni battle rapi necə lazımdır eləmirsən? Gənc rapperlər, ümumiyyətlə bugünkü Azərbaycan rapinin vəziyyəti sənə görə necədir? Hal-hazırda işləyən uşaqlar, öndə olan uşaqlar var. Hamısına uğurlar arzulayıram. Məhsullar olmaqları xoşuma gəlir. Yəni, tez-tez işləyirlər, rapin adı qalxır. Kim öndədirsə, rapin adı qalxır. Mən elə bir insan deyiləm, gün kim səs eləyir, onlara qarşı paxıllıq eləmək bana. Paxıllı olmaq lazımdır elə, əksinə onu daha çox dəstək eləmək lazımdır. Rüzgarın yəni, öz pakaleniyasından, öz pakaleniyasından, yəni respektim var, bu adam yəni üzdə yoxdur falan, yəni, bu önəmli deyildi, amma rapper olaraq respektim də yəni, Ziqiyə respekt olmayan adam var az rapdə, ümumiyyətlə. Ziqi həqiqi emsidir. Ziqi də bu arada, Ziqi də biraz xəstələnib müalicə alır. Yəni, ona da Allahdan şəfa diliyirəm, yəni, möhkəm o. Yaxşı olacaq hər şey. Televiziya efirlərinə səni bilirəm ki, dəvət edirlər. Efirlərə çıxmamağın səbəbi nədir? Niyə çıxmırsan efirə? Açığı qanı eləmir. Hamısını nəzərdə tutmuram. Özümü orada görmürəm. Format uyğun deyil. Yox, hər şeyi səhv anlayırlar yəni. O səhv anlayırlar demişkən, yəni mən bu yaxınlara qədər ictimaiyyədə işləyirdim də, yəni sən bunu bilirsən. Maqvel işinə dəvət olundum. Ha, Maqvel işi efirə gedməli. Gedməli. Mən o verişin prodüsoruyla danışdım ki, niyə verilmədi? Yəni, rəhbərlik tərəfindən deyil, icazə verilmədi. Səncə, niyə? Yəni, onlar sənə başa düşmürlər. Çox təəssüf edirəm. Yəni, əslində, mən o verişə çıxmırdım. Mənə də o maraqlı gəlsən, orada niyə çıxmırdım? Oldu. Xahişlə çıxmışdın da, mən bilən orasan. Orada sənə kimsə xahiş eləmişdir. Bəli. Yəni, çünki mən bilirəm ki, yəni, biz sənlə işləmişik. Çox adam bunu bilmir. İndi belə baxanda hamı elə bilir ki, biz ümumiyyətlə bir-birimizlə aralaşmışıq. Amma əslində biz işlər altdan-altdan belə deyək, iş görürük. Biz bir yerdə işlər görürük. Çox şey var hələ qabaqda. Yəni, mənə maraqlı idi ki, yəni biz efirə yəni çıxmırdıq. Rüzgar getdi, çıxdı efirə. Yəni, mən bilirdim ki, o hansısa bir xahişin nəticəsidir. Bəli. Bir dənə də belə bir sual verim. Yəni, Murad Arifin verilişinə çıxdım. Olur da verilişlərdə belə şey, hansı ki məndə də olacaq. Murad Arifin verilişində elə bir şey danışdın mı ki, Murad Arif onu kəsdi vermədi? Təbii ki. Bilirsiniz necə, orada 3 saat veriliş çəkilmişdi. Montaj da onların əlindədir. O istəsə mən yaxşı görsədə bilər, istəsə mən pis görsədə bilər. Necə göstərdi, sən qanı eləyir? Tam qanı eləmədi, yox. Nə var idi, demisən onu verməyim. Hansı ki istəyərdim ki, o geçsin. Örnək bu dəqiqə musiqidə, yəni... İncəsənətdə hardan götürülür, hansı ölkədən götürülür? O ölkələrdə
belə şeylər çox normaldır. Yəni hətta bundan özləri necə deyim sizə, özlərinə də xoşdur. Daha səmimi olması. O verilik çıxanda çox adam nəsə yazdı, bu nədir falan. Dəhşətə gəldim. Yəni bizim insanlar örgəşib ki, kimsə verilişə çıxsın 100%, müəllim kimi danışsın, göstəriş versin. Mən isə səmimi söhbət edirəm, yəni necə danışırıq. İnsanların çoxusu o cür algıladı ki, sən ora keyifli vəziyyətdə çıxmışsan. Amma mən belə bir şey deyim ki, yəni səni tanımadıqları üçün onu deyirlər də. Yəni əslində indi hal-hazırda biz səhərdir, səhər görüşmüşük. Səhər tezdən yuxudan oyanmışıq, gəlmişik. Yəni rüzgarı tanımayan adam ancaq onu yaza bilər. Yəni rüzgarın normal halı budur. Yəni bu adamın tərzi, stili budur. Bu adamın həyat tərzi budur. Mən də ona təəssüf elədim ki, sən o cür, yəni orada əksəriyyəti yəni o cür qarşıladı. Bu sənə mən orada bir söz demişəm, demişəm müalicə alım zor olacaq. Hər şey mən o müalicə diş imtişidir. Bəli, Muradın verilişinə də çıxa bilmirdim. Bu insanlar isə müalicəni başqa yerə fırladıb, nə başa düşür. Yəni bizim təfəkkürdə, yəni müalicə alım deyirsəniz də bir sənətçi, deməli bunun arkoloji müalicə alır deməyi düşünürlər də. Yəni bu mənim arkoloji heç bir dəxliyim alır. Hə, də, yəni mən çünki bilirəm, yəni sən efirlərə də... Niyə tez-tez mənə gəl, hallanır, bu da mənim üçün xoşdur. Hamıya sağlam həyat arzuluyuram, məqsədləri olsun. Yəni güclü partlatmalısan da, yəni aktiv olmalısan. Yəni mənim hətta bunu bir dənə belə xatırladaq ki, burada səni Yarat təşkilatından dəvət eləmişdilər. Sən həmin ərəfədə dişlərinin müalicəsi gedirdi deyə sən orada geri çıxa bilməliyin. Yəni çox təkliflər var da, hansı ki geri çəkilir. Bilirsiniz necə, hazırda çox təkliflərə açıq deyil. Düşdüyünü seçim eləyirəm. Çünki indi ancaq material yığmaq istəyirəm. Bu gün axşam nə edirsən? Bu gün yeni ildir. Yeni il demişkən ki, ona cavab verərsən, biz heç kəsə təbrik eləməmişik. Fürsətdən istifadə edirik, yəni bugünkü Dünya Azərbaycanlıların həmrəyliyi günü bayramı münasibəti ilə, bir də yeni il bayramı münasibəti ilə hər birinizi təbrik edirəm. Təbrik edirəm. Bu bayramı ilə qutluyun, dadını çıxarın. Gənəl hamımıza bol motivasiya arz edirəm. Çoxlu pul. Ümumiyyətlə, bayram abı havası var. Bayram abı havası məncə digər illərə nisbətən biraz azdır. Neyini yiyəcəksən bugün? Necə qeyd edəcəksən? Bugün bol tıxac var. Onu fikirləşirəm, birinci neynəmək olar. Orada burada olacam, yəni. Vıra-vıra qeyəcəksən. Fənzo. Evdə qeydəndə içəcəm. Prosto tək dəvətlər var, ora-bura tuzlar. Ora-bura gedəm. Bir iki dənə yer var, dadını çıxarırız. Şeydilənəcəksən, subay adamsan. Vay bizim ağımızda. Tadı onu ki, neyə bir də fırmalısın? Qabağından qara fişi keçəndə nə edirsən? Qabağından qara fişi keçəndə nə qədər olmaz? Fişi də yolun getirəm. Pastor, belə deyək də, qurşaqdan aşağı battle eləyib əsasən. Şəxsinə də. Hə. Amma müqavilədə yazılmışdı ki, yəni şəxsə belə söz deyən, yəni alçalmayacaq. Bunu tənqid eləyib də, mənə elə gəlir. Misal üçün də, sənin arxandakı deşikdən kimsə baxır bu tip şeylər. Bir sənə maraqlıdır, niyə freestyle eləmirlər axırda falan, amma elə hazırlaşdığın gəldi, dedi, sağ ol falan. Onu deyilsə, onun anında cavabını verməlidir, necə lazımdır. Freestyle yoxdur, yəni, biraz darıxdırıcı. Mən battle rap eləyirəm, bu qədər tanınmırdım. Bir də gördüm ancaq battle rap eləyir hamı. Hələ çox adamın olacağım ilham et hamı. Başım gedir. Mən yaçaqda bilməyi düşünmüyüm. Çoxu deyir, rüzgar düşüklü eləyir. Sənə çatmıramsa, mən nə eləyim? Mənə söhbətim varsa, gəl eləyəm. Belə yox, bir dənə sözünü tutdu, oktarana qədər dörtdüyü fikirləşəcə, ya. Dörtdüyü fikirləşəcə, qutardı, bir dənə bunu dedi, hamı əl çaldı, hamı fikirləşər. Rap deməyən, meyxana deməyən, belə öz aralarında deyən uşaqlar, bax, bir əcdadı deyən, sizdən əcdadı deyən. Bir az getsin də bu, başa düşdün, bir dənə söz tut mənə, dörd dənə söz tut, beş dənə söz tut, apar da, yaxsa bir dənə, nə,
O nə var fikirləş? Kütlə hər şeyə A eləyir. Yəni bu səncə necə qarşılayırsan bunu? Yəni bu mən, dinləyici səmimidir mövzusu? Mən bir də bilmirəm kimdir. Mənim öz dinləyicilərim var. Mən onları bilirəm kimdir və həqiqətən onlarla qürur duyuram. Çünki onları öz aləmdə bir addım öndə hesab edirəm. Sənin fikrin nədir? Sən də kim odur? İdris var idi misal üçün orada. O kütlə zəif kütlədir. O kütləni mən özümə arzulamıram. Hə, qəti şəkildə mən ümumiyyətlə o kütləni Azərbaycan rəpinə arzulamıram. İdrisi tanımayan kütlə rəpin, Azərbaycan rəpinin nə olduğunu bilməyən bir kütlədir. Yəni İdris Azərbaycan rəpində çox böyük şeylərə imza atıb. Yəni çox böyük şeylərə imza atıb. Yəni İdris salamlarımı çatdırır. Yəni burdan ona hörmətlər şəxsən. Yəni bir-birimizi şəxsən tanımırıq, amma yəni İdrisi tanımamaq ayıbdır Azərbaycan rəpində olan bir insan kütlə üçün. Biz sizin nədir? Sözümüzü kəsən bağlı. Mənə elə gəlir ki, hər artist, rapper, müğənni falan bunlar tək rapper edilməyəm. Hər artist öz dinləyicisini tərbiyə eləməlidir. Kimin dinləyicisi mənə qarşı hater fikirləşirsə, demək elə o ondan tərbiyə alıb başa düşdüm. Mən elə günahı elə o dinləyicidə görürəm, onun dinlədiyi insanda görürəm ki, sən dinləyicilərlə həqiqətən də tərbiyə eləməmsən. Hamı yerini bilməlidir. Kim tərbiyə eləmirsə, həmin reperə respektim yoxdur. Olmayacaq. Mən bir verilişə baxmışdım, dövlət kanalından, birinci kanalından. Bir xanım idi, orada bir dənə söz demişdi. Təsadüfən baxdım, sadəcə gördüm ki, söhbət musiqidəndir, saxladım, qulaq asdım. Orada o xanım bir söz işlətdi ki, artist kütlənin səviyyəsinə düşmür. Kütlə artistin səviyyəsinə qalxır. Xarif eyrəm dinləyicilərimizi tərbiyələndi. Fikrimcə, Tibu güclüydü, Pastor da güclüydü, çox güclüydü. Yəni, bunu danmaq olmaz. Qalib gəlməməyinin səbəbi mənim öz görüşümdə. Yəni, burada Azərbaycan faktoru, milli dəyərlər böyük rol oynayır. Çünki müsiflər orada müasir rapin nümayəndələri deyil. Belə baxanda, yəni old school-larda köhnələr. Mən bilmirəm müsiflər kim oldu. Yəni köhnələr idi, böyük pakaleniyə. Okay. Yəni o vaxtın Fərid Dadaşov falan, yəni köhnə pakaleniyə. Yəni bu adamlar milli mənəvi dəyərlərə üstünlük verərək, mən belə düşünürəm ki, Tibunu layiq gördülər o qələbəyə. Pastor orada misal üçün biraz söyüş deməyək, bizim millətdə biraz söyüşlə, yəni slangləri daha çox idi. Yəni istifadə elədiyi slanglər daha çox idi, hansı ki, belə deyim də 15-16 yaş aralığı uşaqlara ləzzət eləyə bilərdi, amma bir böyük yaşlıya qulaq astıranda ona ləzzət eləmir. Çünki o arada da söyüş eşidir, yəni o slang eşidmir orada. Başa düşürsən, nə demək istəyirəm? Yəni ona görə mən düşünürəm ki, Pərviz məğlub oldu o battledə, amma Pərviz zəif deyildi qəti şəkildə, Pərviz çox güclü idi, mən bunu belə yəni gördüyümü deyirəm. Mən hətta battle-ın səhərsi günü zəng vurub Pərvizi təbrik eləmişəm. Ki, qardaşım, yəni sən uduzmamısan, sən qalibsən. Yəni, Tibunu da həmsini təbrik eləmişəm. Yəni, mən də bu battle-də mən gözləyirdim ki, o az rapin bəzi nümayəndələrindən ki, desinlər ki, az rap qalib gəldi. Doğrudan da önəmli bir şeydir. 2000-2500 adam rapə görə yığılmağı. Yəni, bu başqa bir şeydir. Yəni, bu rap qalib gəldi. Pərviz, mən düşünürəm ki, Pastor Amerikada bu battle olsaydı, mən öz fikrimi deyirəm, Amerikada bu battle olsaydı, bu battle-ın qalibi Pərviz olmalıydı. Shot necə oldu? 3-2. Azərbaycanda olduğuna görə bu battle-ın qalibi Tibu oldu. Mən hər ikisini də təbrik edirəm. Bir sənə edədi, olsaydı 3-0, məsəl üçün 3-1, demək ki, nəsə olub ki, 2-2 gəlib, sonra 3-2 olub, daha başa düşdü. Demək ki, nəsə olub. O tərəfdən mən fikirləşirəm. Yəni 3-1, 3-0 olsaydı, burada açıq aydın hər şey bilinərdi. Verilişimizin adı dəyişdi. Album qoyaraq. Dəyişdi, yəni köhnə ada qayıtdıq da, belə deyək. Təbrik edirəm, aha. Yeni layihən uğurlu və davamlı olsun. İnşallah, çox sağ ol. Təkəm, qulaq asmaq istəm. Nə?
Oy, belə telefon aldım. Nə yaptın onu? Yeri gəlmişkən çəkiliş üçün bizə şərait yaratdığına görə Sumqayıt şəhərində yerləşən Oskar Sinema Klubuna təşəkkürümüzü bildiririk. Sağ olsunlar bu cür gözəl ab-havaya görə. Yəni, Sumqayıt şəhərində qalanlar bura mütləq gəlsinlər. Sumqayıtda qalmayanlar da bura gələ bilərlər, yəni Sumqayıta yollar düşəndə. Aşağıda videonun altında məkan haqqında ətraflı məlumatı qeyd edəcəm. Səslənmədən danışaq da ya biraz da. Mastering, mix mastering, Azərbaycan studiyalarında, productionlarındakı olan səslənmə keyfiyyəti səni qane eləyir. Ümumiyyətlə, görmək istədiyin, əldə eləmək istədiyin səslənməni ala bilirsən. Xeyr, mənə heç bir halda qane eləmir. Bu yöndə dəyişikləri düşünürəm, mən elə özüm eləyəcəm. Çünki hara gəyirəm, narazı qalıram. Əslində, mən çox özüm quruzuna getmişəm səslənməyə. Yəni, bunu kütlə vabşiyyət eşitmir, prosto qulaq asır. Bilən adamlar da ki, çox quruzuna getmir Azərbaycan. Hal-hazırda dünyada sizin playlistinizdə olan yeni mahnıların səslənməsi başqa cürdür. Bizim mahnıların səslənməsi isə tamam başqa cürdür. Özümüz eləyəcək, bizim komanda eləyəcək. Yeni səslənmə, yeni sound, yəni hər şey, ritim falan özləri məsəl üçün gətirərlər. Sadəcə onlar hamısı başqa cür səslənəcək. Əgər düşünürsünüzsə, mən yoxam, yatmışam, bu elə deyil. Yəni, mən o studiyaları deyirəm, orada görürlər. Yəni, çox, hər gün çalışıram, yəni bu işlərlə məşğulam. Dinləyicilərimə, izləyicilərimə, ümumiyyətlə, bütün izləyicilərə demək istəyirəm ki, yeni materiallar yazılır, yatmıram, yəni, daima çalışıram. Yəni, sənə də işlərində uğurlar arzulayıram. İnşallah çox böyük şeylərə imza atacaq birlikdə. Hər şey əla olacaq. Çox sağ ol ki, dəvətimi qəbul elədin. Çox sağ ol ki, məni doğma məkanımızda qəbul elədiniz. Sizə bayram hədiyəsi oldu. Ümid edirəm ki, buraxılışı bəyənəcəksiniz. Əylənin, dincəlin. Hər şey yaxşı olacaq. Yeri gəlmişkən, kanalın adı dəyişib albumu qoyora olduğuna görə bizim, yəni bu bizim köhnə layihədir. Yəni bu layihədə mənimlə birlikdə Səbuhi var. Hansı ki, albumu qoyora kanalından onu tanıyırsınız. Elmi araşdırmalı videolar sizə təqdim edirdi. Bu kanalda mütəmadi olaraq, yəni həftə aşırı həmin videolardan sizə təqdim olunacaq. Yəni bu kanalda mənimlə yanaşı Səbuhi ilə veriliş aparacaq. Hər birinizə hörmətlər. Rüzgar, çox sağ olun.